Qumlama mərkəzi olaraq Azərbaycanda və xaricdən gəlmiş avtomobillərin altının paslarını təmizləməsi ilə məşğuluq. Bizdə bütün növ avtomobillərin, böyük və kiçik avtomobillərin qumlanması ilə bağlı bizə müraciət eləyə bilərsiniz. İlk öncə avtomobilin altının pası qumlama ilə təmizlənir. Sonra 8 atmosfer hava ilə havalanıb təmiz yox, toz yoxa çıxır. Sonra da avtomobilin altı keyfiyyətli boya ilə boyanır, lazım olan yerlər tarsovkalanır və müştəriyə təhvil verilir. Biz gördüyümüz işə ən azı 4-5 il qaranti veririk. Ünvanımız Binəqədi Novxanı yolu, Duz Gölü ilə üzbəüz. Avtomobilinizi bizə etibar edə bilərsiniz.